Bəlkə müraciət edəsin. Memur, buradan müraciət edirəm öz kızıma. Haradasa yerini bildirsin, biz de onu, yani gelsin bizim mənim özümün yanına, nömrə verim, ora gelsin. Evə getmək istəmirsə mənim yanıma gelsin. Ya da bayağı da sizə müraciət eləsin. Vallahi mən çox istəyərdim ki Aygül sizə müraciət eləsin. Amma Aygül mənə xəbər göndərib. Aygül mənə xəbər göndərib. Mənim üçün çox maraqlıdır onun xəbərinə göndərib. Reyhanə xanım, siz hər şeyi doğru mu danışmışsınız burada? Bəli, xoş gəldim xanım. Qızınızın danışdığı biri var idi mi? Telefonla danışmağa, bəli, var idi. Atası evlənəndən sonra xoş gəldim xanım telefonla. Dedi ki, orada nömrə tapmışam, bəs Siracatda bir oğlanla göy yazılışıb, bax belə. Amma onu indi dedi. Amma onu indi dedi. Xoş gəldim xanım, deyəndə ki... Kızınız mənə xəbər göndərib deyəndə dediniz ki, amma əvvəlcə bəyəq atası danışanda əzəl demədiniz onu. Əzəl dedim ki, çox şey gizlədir. Gizlədirsiniz. Şey var ki, demək biz olmaz, onu hiss edirik. Əvvəlcədən şəxsən mən özümə aid edirəm. Mən emosional insanam. Əvvəlcədən onu hiss edirəm, deyirəm. Sonra başqa cür gözürsünüz onu. Telefonu əlindən almaqla evdən çıxa bilməzdi o. Sən, sənin qızın səni əziyyət çəkən, zülüm çəkən, onun üçün nə bilim, saçını ağardan ananı buraxıb gedirsə, valla o ya TikTokda tapıb kimisə, ya telefonda onun yanındadır. O, Ramal bəy dedi ki, qaçın evdə. O, sizin zorakılığınızdan çox, o tapdıq adamı yanına qaçıbdı ki, Allah xatirinə... Yəni, rahat olsun, o özü rahat olsun. Ana da əziyyət çəksin, ata da onları klas eləmək üçün evdən qaçmayır. Elnurə xanım. Səni klas eləmək üçün evdən qaçmayır. Elnurə xanım, özür istəyirəm deyim. Deyim, rast ki, gəlib deyim mən sizə. Siz onu əvvəlcə birinci qaçanda da o məsələyə görə qaçıb. Siz bəyək qeyd etdiniz ki, mən soruşanda ki, qızınızı necə döyüb, dediniz ki, 4 gün qabaq döymüşdü, qoruyurdum ki, qaçmasın, gün orta ərəfəsində uşağım getdi. Düzdürmü? Deməli, siz onun oğlanla danışmağını, nəyini bilirdiniz. Sadəcə olaraq yoldaşınızdan gizlətmişsiniz. O oğlanla, tək onunla yox, qrupda uşaqlarla danışdığını mən bilirdim. Yox, qrupda uşaqlarla danışmaq başqadır, onu qoyduq. Telefonu əlindən alandan sonra atası... Sadəcə olaraq siz ərinizdən gizlətdiyinizə görə vəziyyət gəlib buna çıxıbdır. Yox, bu oğlanla danışdığını mən bilməm. Ay xanım, o evdə hər yerdə kamera ola-ola bu siracı hardan tapdı bəs onda? Hər yedə kameraydı, dörd divar arasındaydınız, qadağalar var idi, qapını bağlıydınız, yanında yatırdınız, onda bu siracı hardan tapdı bəs? Yox, burada gəlin belə bir yana görəkdir, siracı tapmağı qəbahət bir şey deyil, adam 20 yaşında sevgilisi ola bilər. 20 yaşı var da, bunun 15 yaşı yoxdur, yəni o bir qəbahət deyil də, yəni adam sevir də, bu başqa bir məsələdir, amma ikinci gəlin bir məsələyə, bu atası şiddət göstərib, sevgi göstərsəydi, Ramal bəy, üzr istəyirəm. İndi hamı deyəcək, yenə danışacağım, çox adam mənə tərsinə başa düşəcək. Sevgidir falan da onu qoyuram qırğa, söhbət burada nədən gedir? Bu qadın söhbət anadan gedir. Bu yazıq ana nə desin? Ana yazıq deyil. 10 milyonun içində, siz desin, qızın atasından, yəni ərindən niyə gizlətməlidir? Deməlidir ki, ay kişi, bu uşaq filan kəslə danışır, gəl buna bir məsləhət verək, necə eləyək? Ramı bəy, o sizin bildiyiniz kişi deyil. Sizin bildiyiniz kişi deyil, axı görmürsünüz, deyə dəmirlə dövür şey olan kimi, işimizə verir. Xanımın dediklərini... O da etiraf elədi də. Axı dəmirlə dövdüyünüzü deyəmə. Kişi öz qoyunu aldı. Demədi, dəmirlə dövmüşəm. Dedi, dövmüşəm, amma dəmirlə dövmək deyil. Mən demək istəyirəm ki, atanı qoyuram bir kənara. Ata qəddardır, ata yaxşı ata deyil, ata yaxşı ailə başçısı deyil. Bizim o qədər başında kişi olmayan qadınlarımız var ki, evladı, qızını özü böyüdür, oğlunu özü böyüdür, çətinliyi özü çəkir. Mən bu qadına demək istədiklərim də oydu ki, pis idi, ayrılardın. Yox, ayrılmamısansa,
kızınla dost olardın, kızınla rəfiq olardın, kızının bütün da kızın Siraçla danışır, kızın nə bilim kimlə danışır. Onu elə ana bilir özü. Şərait yaratmışsan. Yo, ana bilir kızının özü. Bu vəziyyətə düşməyinə. Ola bilər o telefonu ona Siraç alsın. Yox, xanım, xanım. Bəs kim alıbdı? Siz də pul verməmisiniz. Bəlkə hardansa pul işləmir. Bir dəqiqə, hardansa bəlkə pul oğurlayıb. Evdən çıxanda işləmişdi. Onda almış. Neçə gün işləmişdi xanım? O yadımda deyil. Yox, sizin kızınız neçə gün evde olmadı? Bak, birinci səfər gedəndə. Ondan sonra biz yenə çıxmışdıq evden. Bir dəfə də çıxmışdıq, onu kerədə durmuşum. Üç dəfə gedib evden. Hə. Düz danışdı. Yani onun yanında bir həftə zor. Dediniz ki, bir dəfə, sonra da indi üç dəfə. Yox, mən özüm çıxsan dəfələrlə qarşı tutmuşam evden. Bu telefonun qiyməti yəqin ki, o danışırlarsa... 50 manatdır deyir. Nə telefon? Hansı qrup şəklində yazılan telefonlar? Bəli, 50 manat deyil axı məncə. İkinci əl olanda. İşləmiş köhnə telefon. İşləmiş 50 manat. Olsun 50 manat. Biz soruşdunmu ki, ay bala, bu telefonu hardan aldın? Gör, o axırıncı telefonda mənim xəbərim olmayıb, xeyr. Bundan da xəbər. Gizlin, xeyr, gizlin saxlayır. Gizlin saxlayır. Bəli. 20 yaşında qız uşağı atasından, iki dəfə, üç dəfə bu evdən qaçırsa, bu ata deməli idi ki, ay bala, qaçıb gedəcək, nə ata sayır, nə ana sayır. Yo, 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 bir dəqiqə. Əgər 20 yaşındakı qız iki dəfə evdən qaçırsa, ata onu qoymalıydı qabağına, bilməlidir ki, bu üçün səfər qaçacaq. Deməlidir ki, ana qoyub da, ata deməlidir ki, gəlin onlar. Hüquqları var idi, o evdə. Kimdirsə, elçi gəlsin, biz evləndirək, bu deməlidir yəni. Niyə haqqı yoxdur? Ananın haqqı olsa uşaqları dəmirlə göz önündə döylərdir. Necə gəlib indi bura? Bax, bura necə gəlib? Artıq o kişidən o buxovları qırıb, sevil kimi. Həmin vaxtı gələ bilərdi də. Ondan qabaq da qırmışdı da. Həmin vaxtı gələ bilərdi də. 23-də dözdü. Adamı yandıran bilirsiniz nədir? Xoşqədəm xanım. O kişi nə eləyibsə söhbət döyməyinin şiddəti demirəm. Onu qoyuram qırağa. Hələ sual altındadır. O eləyib eləməyib. Lap tutaq gəlib. Söhbət 20 yaşında cavan qız uşağının evdən qaçır. Telefon kim alır bilinmir. Neçə gündür 22 iyunlandı. Artıq neçə gündür? Bir həftədən çoxdur bu qız uşağı hardadır? Harda yatır? O harda yatır, harda durur? Qız uşağıdır. Elə soruşan lazımdır ki, bu qızın getməyinin səbəbi telefon deyil. Atadır. Bu qızın getməyinin səbəbi atadır. Düzgün tərbiyə verilməməsidir. Tərbiyəni də evdə 20 yaşındakı bir adamı sevgilisi ola bilər. Bəli, bəli. Bu necə olur? Üzr istəyirəm Ramal bəy. Xoşqədəm xanım bəyəx dedi ki, telefonu gördüm uşaqlarda, aldım və s. Ata almalı idi də, deyin ata alma. Niyə? Çünki ana eləyir, uşağa tərbiyəni ana verir. Biz də çıxmadık. Hamımız bir ailədən çıxmışıq. Axı ki, mənim dediyimi deyən oldu, ay Allah, sənə şükür, çox şükür, ay Allah. Mən sizin dediyinizi demirəm, mən öz bildiyimi deyirəm. Ay Allah, çox şükür, mənim fikirəm. Mən öz bildiyimi deyirəm, sizin dediyinizi demirəm. Gəlin, istətləri, bu söhbət 15 yaşındakı bir qızdan getmir. 20 yaşındakı bir qızdan gedir ki, bugün atanın elə baskısı, elə bir şiddət olmasaydı, əgər ailəvi... Yaxt edin ki, evdən qaçsınlar elə olanda. Yox, düz deyirəm də. Bu ata... Yaman pis edir. Yox, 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 düz deyirəm. Yox, fırratın axırını yaman pis edir. Əcəb edib qaçıb, elə atanın yanında elə durmamaq lazımdır. Yox, yox, elə söz demə. Yox, yox, mən elə deyirəm. Yaxşı, bu 15 yaşında deyil, 20 yaşındadır. 20 yaşındakı bir şəxs evlənməyini necə müqayisə elə, necə evlən? 20 yaşında uşaqdır. Ama bizde qanunda neçə yaşında? Bəli, qanundan danışıram, 18 yaş. Qanundan danışırıq. Onda bu xanımın haqqı yoxdur onu axtarmağa. Bəli. 20 yaşına çatmış şəxsdir. Bəli, elə ona görə də polis onu axtarmır, xeyr. Bəli, dursun, çıxsın getsin onda. Bircə dəqiqə deyanım, elə deyil. Elə deyil. O polisə müraciət etsə, polis ona deyər, dur, get, onun ixtiyarı yoxdur. Amma bir verilişdə çıxıb, öz qohumunu, qızını, ailəsini axtara bilər. O zaman mən gərək bu 105 ildən sonra ata qohumlarını axtarana deyəm, dur, çıx, get. Burada nə bilim, hana axtarışlar var. Sonra Feyruzu axtarana deyəm, dur, çıx, get. Şiddətə görə, telefonu əlindən aldığına görə deyəm. Əzizim, elə deyil, elə deyil. Qanunla danışırıqsa... Mən qanunla danışıram, evlilik məsələsində, axtarış məsələsində yox. 18 yaşına çatıbsa, bunun nikaha girmə qanunla haqqı var, kimsə qarışa bilməz. 20 yaşlı qızdır. 20 yaşında... Və bir də qadını günahlandırırıq biz. Ay qardaşlar, ay dostlar, bu qadının heç haqqı olubmu ki, uşağı döyüləndə o problemli kişidən uşağını alıb desin ki, mənim balamı döymə. Bu qadının haqqı, hüququ olsaydı, bu qadın imkan verərdi, balaları dəmirlə döyülsün. Biz qadına deyirik ki, sən qızını qoyub başa sal. Hansı, necə qoyub başa salsın? O kişinin yanında yaşamışıq biz. O qadın yanında yaşamışıq. Biz bilirik.
O bağlı kapı de. Kenardan her şey çok güzel görünüyor. İçeri girin, içeri. İçeride hiç kes o kadının yerine, o Teymur Az'ın işkencelerini görmüyor. Hanım der ki, böyle kamera falan basmakan. Ama sen hanımın dediği öyle bir çizim. Olan adam, bak her yer demirle döyürler, kameralar eve koyurlar. Görürsünüz insan bildiğini eləyəndə istəyirsən ona görə deyirəm. Sandığa qoysan da o qanda, o gendə, o canda, o varsa demək gedəcəkdir. Görün, təsəvvür eləyin. Dörd divar arasında kameralar, deyir kişi dəmirlə döyürdü bizi. Ay Elnura xanım, nə bilirsiniz o kamera var orada, nə bilirsiniz o kişinin elədiklərini bu xanım düz deyil. Fakt bu günler reallık oldu ki bu uşaq çıxıb gedib. Ona göre düz deyir Şirhan Bey. O nəticə ortadadır da. Qadağalarda şiddetin nəticəsi ortadadır. Uşağın orada, o səbəbdir, o yalan danışma, onun da günahkarı kişidir. Sevgi varsa, hörmət varsa, niyə çıxsın getsin? Yox, yox, qadın, bir qadın ki ərindən üzr istəyirəm. Xoş gün olsa da, çətin gün olsa da, kasıbçılıq olsa da, heç bir şey haqq vermir ki, qız uşağı evdən qaçsın və küçələrdə yatsın. Telefon əlindən alındı, belə şey olar. Valideyn onu öldürərsə, onda necə olacaq? Sual yaranı ki, öldürsəydi birinci dəfə qaçanda öldürərdi. O kişi nəyə görə o qadağaları qoyub, bak kameranı qoyub, niyə? Durduq yerdə. Durduq yerdə, elə adamlar var. Deməli, üzr istəyirəm, ritorik sual verirəm, mən sual vermirəm. Əgər bu durduq yerdə eləyirsə, həqiqətən, məhz onu deyim, ümumiyyətlə elə bir insan varsa, deməli bunun əqli çatışmalazlığı var, bu öz yerində. Amma durduq yerə eləmirsə, 23 ildir bu qadın onu dözürsə, problem elə bu qadındadır. Deməli, nə eləyiblərsə, kişi bezib artıq. Deməli, dözür, problem qadındadır. Dözmür, problem qadındadır. Görsən, deyək ki, uşaq məktəbdə iki alırdı, uşağı döyürdü. Uşaq bəyəm iki alındı, uşağı döyürlər. O kişi, uşağı döyürlər. O kişi, uşağı iki aldığına görə uşaq döymüyüb. Bəs nəyə görə? Bu qadın, hardan bilirsiniz? Yaxşı, bəs hardan deyirsiniz bu qadın əlindən xəbərdə? Gətir uşaqlar danışsın da. Böyük oğlu var da, gəlsin danışsın. Buradadır da, gəlsin, üzü görsənməsin deyilsin. Niyə oğlum görmədən danışsın da, üzü görünməsin, danışsın. Üzü görsənməsin. Olar, üzü görünmədən danışsın, üzünü göstərməyin. Elnura xanım, Elnura xanım. Çağırın, çağırın, qoyun o işgəncələri, bəlkə ondan sonra Ramil bəy. Kim? Siz. Kim danışır? Uşaq danışacaq. Neçə yaşı var uşağın? Ya indi onu, yəni gəlir, üzü görünmədən arxadan danışır. Hə, o bir uşaqlar. Bəli, bəli, bəli. Gəlsin, danışsın. Elə bildi qızı. Yəni, bilirsiniz necədir? Mən elə bildim qız danışır, ona görə. Qadın, xeyr. Qız mənə xəbər göndərib. Və bu xəbər şokdur. Verilişin sonuna qədər sən Allah de onu. Amir bəydir, dözəndə də deyirlər ki, qadın niyə dözdü? Dözməyəndə də yenə biz burada mühakimə edirik ki, niyə dözmür? Qadın, bəs ayrı vaxtı qadın kişidən qüvvətlidir. Ayrı vaxtı qadınlar güclüdür. Yenə həmişə deyirəm, qadın dözsün də, onda qadın da dözsün də, əzab əzab. Qadın işgəncəyə dözməli deyil. Qadın qüvvətli olmalıdır balaları üçün, övladları üçün, sevdikləri üçün. Bir kişinin işgəncəsinə qadın dözməməlidir. Bu qadını döyüb, vurub, əzib, məhv edib. Bu qadın düzgün eləyib, ondan ayrılıb. Heç ayrılmıyıb, ya qaçıbdır. Ayrılmaq qaçıb. Xeyr, ayrılmağa qərar verib. O istəsə boşanmağa Xəyalə xanımdan rica edir. Cəsarətdə addımadır bu ana. Qaçmağa daha çox üstünlük verirlər. Qadın qaçır, qız qaçır, uşaq qaçır, oğlu qaçır. Ancaq qaçmaq şirə baxmaq. Şərait onu tələb edir. Şərait onu tələb edir.